Azərbaycan ordusu hər qarış torpağımızı qorumağa qadirdir. Heç elə bir şey halda olmayacaq. Əslən Kəlbəcər rayonundan olan məcburi köçkün kimi Tərtər rayonu Həsənqaya kəndində məskunlaşan Mehbara Həsənova ölkə rəhbərliyinə video müraciət ünvanlayıb. Hər şey gördüyünüz bu videodan sonra baş verib. Bir şəhid ailəsi kimi mən dəfələrcə müstəqim müəllimin qəbulunda olmuşam. Müstəqim müəllim məni qəbul eləməyib, məni içərdən çölə çıxardıblar. Heç məni dinləmiblər ki, bu şəhid ailəsidir, görək nəyə gəlir, onun ehtiyacı nədir. Getmişəm ancaq təhqirdən, müstəqim müəllim məni çox təhqir edib, çölə çıxardıblar. Tərtərin icra başçısı Müstəqim Məmmədovun onun probleminə bicanı yanaşmasından kileylənən Mehbarə xanım bu dəfə Müstəqim Məmmədovun hədələrindən dolayı video müraciət etmək məcburiyyətində qalıb. Onun sözlərinə görə, Müstəqim Məmmədov onu yayımladığı videoya görə üzr istəməsini, üzrxahlıq video çəkməsini şərt qoyub. İcra başçısı deyib ki, yalnız bu halda onun şikayətinə baxılacaq. Mənim video çarxım yayılandan sonra Müstəqim Məmmədov mənim qapıma iki kişi göndərir ki, sən özü də telefonla mənlə danışaraq deyir ki, sən, mən çəkiliş göndərirəm, jurnalistlər göndərirəm, sən orada deyilə mən yanlış danışmışam, mən səhv danışmışam, məndən üzr istə, yoxsa sən üzr istəməsən ki, sən mən devlətdən ev gözləmə, sən yardım gözləmə, sən heç bir şey gözləmə gələn, sən gərək üzr istəyəsən, ondan sonra sən yüksəklərdə olasan. Cənab Prezident, üzümü sizə tuturam, köməyi sizdən istəyirəm. Jö məni ondan elə həddə, hərəsinin bir dənə gəlir söz deməyi, hərəsinin məni bir dəfə sıxışdırmağı. Cənab Prezident, Jö məni ölüm həddinə gətirib çatdırır. Mən amma artıq bir yolum var ki, mən özümü öldürəm. Mən getmişəm icra hakimiyyətinə, dərdimi danışmağa, ağızlarımdan maska oturdular kürsüdə. Mən bilmirəm ki, bu müstəqimdir, yoxsa onun qolbəyçidir. Axırı mən bazar qalaraq, mən gedib yoldaşımın şəhid olduğu şəkili çıxartdırıb gətirib. Bu mənim üçün möhtərəm prezident, çox ağır faciədir. Mən bunu çıxartdırıb orada göstərmişəm ki, siz kimi qapıdan qovursunuz, siz kimə içəri girmə deyirsiniz. Bu da mənim yoldaşımın ölüm şahadətnaməsidir. Ölüm şahadətnaməsidir. Mən dərdimi bildirirəm, mən ağzımı açıb hardan kömək istəyirəm, mama baskı göndərir. Mənə hədə qorxu gəlir ki, sən üzr istə, mən nəyə görə üzr istəməliyəm? Yoxsa müstəqimə deyirəm, evindən çıxmama evini ver. Mən ondan heç nə istəmirəm. Mən deyirəm ki, mənə yetimlərimə ev verin, mənim yetimlərimi bir yan yön eləm. Mən ondan nə istəyirəm ki, ayrı. Amma hara gedirəm, mənə təhqir edirlər. Qaşqın.com oradan deyir ki, məndən kömək istəmə, məndən dəstək istəmə. Oradan müstəqim deyir ki, məndən üzr istə, mən çəkilişim. Nəyə görə? Xahiş eləm, möhtərəm prezident. Məni nəzərə alın, mənim videolarımı, mənim 3 dənə qalmış yetimlərimi, xahiş eləm, kömək eləyin. Çox xahiş eləyirəm. Qeyd edək ki, Müstəqim Məmmədov yerli mətbuatda ən çox tənqid olunan icra başçıdır. Üstəlik, onun adı tez-tez şəhid ailələrini təhqir etməklə hallanır.